Hal-hazırda isə bax ətrafımda olan, indi bir neçə saniyə sonra görəcəksiniz. Bu gözəlliklər necə ərsəyə gəlib və onların hazırlanması necə olub? Bax bu barədə əslində ilk baxışdan onlar əl işlərinə də bənzəmir. Bu barədə biz məlumatı almaq üçün onların öz sahibindən biləcəyi bu məlumatları və Rəşad, mənim dəyərli həmkarım, gedib gətirməyə qonağımızı. Dizayner Əliyeva Fidan, xoş gəlmişsiniz. Buyurun, gəlin. Fidan xan, buyurun. Sabahınız xeyir olsun bizə, xoş gəlmişsiniz. Buyurun. Buyurun, gəlin, xoş gördük sizi. Həqiqətən çox gözəl çantalardır və düşünürəm ki, bir çox geyimlərlə kombinləmək olar bu çantaları. Mən keçən verilişdə də demişdim, Fidan xan. Bu ədəbiyyatımız, musiqimiz, daha doğrusu musiqimiz, bax belə əl işləri, milli köklərə əsaslananda doğrudan da çox gözəl olur. Və hər bir xalqda bu maraqla qarşılanır, seçilir. Bax, bu gün də siz milli ornamentlərə uyğun hazırlamışsınız bunu. Mən şəxsən çox bəyəndim və ürəkdən sizə deyirəm, xoş gəlmişsiniz bizim səhər çağına, bizim proqramımıza. Düşünürəm ki, tamaşaçılarımıza yaxın bir neçə dəqiqə ərzində çox maraqlı əl işləri təqdim edəcəyik. Bəli, amma bunlar haqqında da istədiyim məlumat verəsiniz. Sabahınız xeyirli olsun. Buyurun, başlayın. Məsəl üçün bu çanta. Bunu mən bizim milli xalçalar, onlardan mən ilham aldım. Çox doğru, bəli, bəli. Görürsünüz, məsəl üçün bu belə bir printdir, belə də var. Fidan xanım, üzr istəyirəm, konkret adı var mı bu naxışların? Yoxsa ki... Bunun var, bu butalı. Butanı hamı tanıyır. Butalı çantamız, amma onu da bildirək ki, burada indi tamaşaçılar gördüyü kimi materialı bilmirəm necə təsvir edirlər, amma toxunduqda görürsən... Çox praktikdir, çox. Toxunduqda tam fərqli bir materialdadır. Bu şərait yaradırmı biz bunu hər hansı bir hava şəraitində götürək, istifadə edək, yağışlı olsun, islanmağa meyillidirlər mi ümumiyyətlə? Plaş materialıdır. Bu parçaları biz özümüz... sifariş veririk. Xüsusi parçalar. Xüsusi parçalardır, bəli. Print də özümüz edirik. Bu, italyan boyaları onlarda istifadə olunub və su buraxmır, su keçirtmir. Töz yağış havada... Təhsil etməyəcək. Rahat şəkildə istifadə edə bilərsiniz. Bu rənglər də çox gözəldir, həqiqətən. Və bir də onu soruşmaq istərdim ki, siz rəng seçimində nəyə diqqət yetirirsiniz? Çünki ilmə olaraq, naxış olaraq çox fərqlidir və demək olar ki, biraz da qarışıqdır və bu xanımları çaşdıra da bilir kombinlərdə daha çox istifadə olunar ki, bax, rənglərdə nədən istifadə edirsiniz? Və bu çantaları hansı geyimlərdə daha çox istifadə olunmasını məsləhət görərsiniz tamaşaçılara? Bilirsiniz, məndə prosto ilham gələndə, mən prosto yuxudan dururam, birdən başıma fikir gəlir ki, məsəl üçün dünən getmişdim Xarasa, tam Kakanibit Vistovka ilə ştota, milli belə qranat gördüm, belə bir şey gördüm, nar gördüm. Hər şey yuxudan durmaqdan asılır. Yəni, ruh halınıza bağlayırsınız da siz onu da. Yəni, necə səhər durdumsa, hansı ruha kökləndimsə və o cürdə işlər davam edir, yaracı proses davam edir. Bəli, ona görə onlar cürbəcür dizayn yaradıram. Bax, Fidan xan, belə gözəlliklər yaradırsınız demək olar ki. Demək olar ki, yox, tam əminliyimlə deyirəm. Bax, bu gözəl naxışlar, bu gözəl... Həmkarım da söylədiyi kimi ilmələr, özə milli köklər əsaslanan. Bu gündə gözəllik günüdür. Məhz bu gündə siz bizim proqramımıza necə deyirlər, qonaq gəlmişsiniz. Bəs siz gözəlliyi, bax bundan başqa nədə görürsünüz? Sizin gözəlliyi anlayışınız deyəndə ilk olaraq nə gəlir aqla? Mən gözəlliyi, gözəllik nə mənada soruşur? Yəni, bugün gözəllik günüdür, biz onu qeyd edirik. Ümumdünya gözəllik günüdür hətta. Amma gözəllik anlayışı biz bilirik ki, həm ədəbiyyatımızda fərqlidir, həmçin bəzi insanlar var ki, mən gözəlliyi rənglərdə görürəm. Bu, əsasən, rəssamlara məxsus olur. Amma bu rənglər də hər zaman eyni olmur. Bəziləri ağ-qara rənglərdə görür gözəlliyi. Sizin də, yəni, bir sənətkar olaraq gözəllik anlayışınızı Artıq işlərdən bəllidir. Allahın yaratdığı gözəllik. Və torpaq tonlarını da daha çox istifadə edirsiniz. Hansı ki, təbiət tonlarından yanaşı, qəhvəyi rənglərdən istifadə olunur. Onların çalarları, açıqları istifadə olunur. Digər çantalarda da hətta bunlar var. Burada da var. Payız rəngləri də var. İndi bu payız kolleksiyası. Fikrim qarışdı buna, bəli. Payız hansıdır, Fidan xanım? Hər biri demək olar ki. Bu tərəf payız kolleksiyası. Birazdan nar da gəlir. Dediyin kimi torpaq rənglər, bəli. Bu da istifadə olunur. Amma Fidan xanım, biz sizdən
demək olar ki, əl çəkməyəcəyik. Çünki təkcə suallarımızla bitməyəcək sizlə işimiz. Siz bizə həmçinin bu çantaların hazırlanması barəsində də məlumat verəcəksiniz və hətta studiyamızda bir çantanın tam olaraq hazırlanmasını göstərəcəyik. Son işləri qalıb çantanın. Bəli, məlumat verək, artıq tikilib, hazırlanıb və aksesuarların əlavə olunması səhv etməyəm. Artıq tikilib, çünki İstəyərdim bütün prosesi göstərim, amma siz başa düşürsünüz. Vaxt məhdudiyyəti, bəli. O, demək olar ki, hazırdır əsas formada. Ancaq bunu lazımdır çəkməyəm. Aksesuarlar və qul kisəsini bəlkə. Bu, firmuar adlanır. Nə adlanır? Firmuar. Aha, firmuar. Bəli. Fransız sözü deyək. Fransız sözüdür, bəli. Çox gözəl. Siz onda, siz bu işinizdə olun. Bizim operatorlarımız, pultəki rejissorlarımız iri planda göstərəcəklər bu əl işlərini. İşləri var ki, onlara yaxınlaşaq. Artıq Rəşad oradadır. Mən artıq buradayam. Biraz əvvəl söylədiyimiz kimi o qulp, fermuar məsələsi burada həll olunmaqdadır. Baxın, çox rahat. Uşaqlıqda çox xoşlayırdım belə. Onun səsi həqiqətən zövqə. İnsana biraz necə deyərlər, haşiyyədən kənara çıxmayaq. Təşəkkür edirik, çox sağ olun xanım. Yenə də zənciri də birləşdirir üstünə. Ancaq zənciri qalıb. Siz davam edin. Hər biri tikmək üsulu ilə tikirsiniz, siz onları bəlkə edirsiniz, fermuarı, çantaya. Parçaya tikilir. Parçaya tikilir, ancaq əllə tikilir. Bütün əl işləridir. Fidan xanım, Azərbaycancasını deyim sizə, zəncirbənd. Yəqin ki, fermuar bütün ümumi xalq dildə səslənir, termin kimi götürülüb, qəbul olunub. Biz Azərbaycanlılar deyirik zəncirbənd. Zəncirbənd pərçimləndi bura, necə deyərlər. Artıq zəncir, belə deyək. Zəncirbəndə zəncir əlavə. Zəncir əlavə. Nə gözəl. O zaman siz Fidan xanım bizimlə birlikdə idi, gözəl işlərini bizə gətirdi, nümayiş etdirdi. Bax, onlardan biri də əlimdədir ki, hansı ki bizim efirimiz boyunca hazırlandı bu iş. Həmçinin onun bir zəncir hissəsi qalmışdı ki, o da tamamlandı. Bax, bu şəkildə istifadə edə bilərsiniz. Yaxınlaşaq Fidan xanıma, çünki artıq əl işi hazırdırsa, sağolaşmaq vaxtıdır sizinlə. Çox təşəkkür edirik. Çox gözəl alındı həqiqətən. Həmişə belə həvəsli, zövqlü olasınız və səhər-səhər xoş əhval-ruhiyyədə qalasınız. Xoş gəldiniz. Fidan xanım, çox sağ olun. İşiniz avand olsun. Biz sizdən yeni-yeni gözəlliklər gözləyəcəyik. Bəlkə biraz da fərqliliklər də ola bilər. İşiniz çox şaxələy oldu. Başqa bir əşyalar da, başqa bir aksesuarlar da xanımlarım üçün hazırladınız. Bəlkə elə bəylərim üçün də onları da yaddan çıxartmayasınız. Çox sağ olun, minnətdarıq sizə. Çox sağ olun. Təşəkkür edirik Fidan xanım.